Ya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. COP29 müddətində şəhər sakinlərinin evdən çıxması ilə bağlı səlahiyyətli qurumlar tərəfindən hər hansı məhdudiyyət və qadağaların və ya SMS icazələrin tətbiqi nəzərdə tutulmur. Axar Az Apagya istinadən xəbər verir ki Bu barədə COP29 kombaşı icraçı direktoru Elnur Sultanov COP29 müddətində evdən çıxma qadağasının və SMS icazələrin tətbiq ediləcəyinə dair fikirlərə münasibət bildirərkən deyib. O qeyd edib ki, bu məlumat tamamilə dezinformasiyadır. İctimaiyyəti bu kimi dezinformasiyalara inanmamağı və yalnız qurumlar tərəfindən verilmiş rəsmi məlumatları əsas götürməyi xahiş edirik. COP29 dövründə Bakıda toylara məhdudiyyət tətbiq olunmayacaq. Axır, Az Xəbər verir ki, Trend bu barədə məlumatlı mənbəyə istinadən məlumat yayıb. COP29 zamanı toy və ya digər xüsusi tədbirlərə qadağa tətbiq ediləcəyi ilə bağlı yayılan xəbərlər həqiqətə uyğun deyil. Bütün obyektlər məhdudiyyətsiz fəaliyyət göstərəcək məlumatda bildirilib.